Jurnalistlərin Müdafiə Komitəsi Azərbaycan hakimiyyətindən jurnalist İkram Rəhimovun təqibinə son qoymağı və onu həbsdən dərhal azad etməyi tələb edib. İkram Rəhimov dərhal azad edilməli və azlıqdan sonra sağlamlığının bərpa edilməsi üçün şərait yaradılmalıdır. Korrupsiyanı ifşa edən jurnalistlərin həbsi təcrübəsinə son qoyulmalıdır. Jurnalistlərin Müdafiə Komitəsinin Avropa və Mərkəzi Asiya üzrə proqram koordinatoru Gülnoza Said bildirib. İkram Rəhimov 22-ci gündür ki, bir saylı Bakı İstintaq Təhsilxanasında əsassız həbsinə etiraz əlaməti olaraq azlıq edir. Penitensiar xidmət onun azlıq etməsi faktını təsdiq edir, amma sağlamlığında hər hansı problem olduğunu inkar edir. İkram Rəhimov 2018-ci il oktyabrın 26-sında saxlanılıb. Hədələmə yolu ilə pul tələb etməkdə ittiham olunub və həbs edilib. Təhlükədə qoyma və ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olmaqda təqsirləndirilən 162 nömrəli tam orta məktəbin keçmiş direktoru Sevinc Abbasovan cinayət işinin ibtidai istintaqı yekunlaşdırılıb. İş baxılması üçün səbəblərə məhkəməsinə göndərilib. Cinayət işi hakim Aytən Əliyevanın icraatına verilib. Məhkəmənin hazırlıq iclasının vaxtı hələlik açıqlanmayıb. Avqustun 28-də Gəncə hadisələri ilə bağlı həbs edilmiş şəxslərin valideynləri prezident administrasiyası qarşısında növbəti etiraz aksiyası keçiriblər. Onlarla qadın yürüyüş edərək təqsirsizliyi olan və saxta ittihamlarla həbs edilən övladların azad edilməsi tələbini səsləndiriblər. Nədir bunların günahı? Sübut olmadan bu maddələri uşaqlarımıza yükləyiblər. Biz buna dözə bilmirik. Bizim prezidentimiz görmür ki, biz analar zülm çəkirik. Dərdimizi kimə deyək? 1-2 aydır bizim balalarımız içəridə yatıb. Bizi Azərbaycandan rədd edin, çıxıb gedək, deyə etirazçılardan biri bildirib. Polis əməkdaşları aksiyanı işıqlandıran jurnalistlərdən çəkilişi dayandırmağı tələb ediblər. Daha sonra prezident aksiyasının əməkdaşları valideynləri binaya dəvət ediblər. Həbs edilən şəxslərin valideynləri müntəzəm olaraq Bakıda və Gəncədə bu cür aksiyalar keçirirlər. Bunun sayəsində bir neçə məhkumu azadlıqdan məhrum etmə müddəti azaldılıb. Lənkəran rayonunda yol qəza hadisəsi baş verib. Hadisə Belaton kəndində qeydə alınıb. Belə ki, sərnişin avtobusu yoldan çıxaraq dərəyə aşıb. Nəticədə sürücü hadisə yerində ölüb. İlkin məlumata görə ondan çox sərnişin xəsarət alıb. Yaralılar Lənkəran rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Qəzaya avtobusun əyləc sistemində yaranan nasazlığın səbəb olduğu bildirilir. Fakta bağlı araşdırma aparılır. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.